Axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Əziz dostlar, bu qısa videomuz rəsmi haliya göndərilən yardımın, rəsmi haliya göndərilən yardımdan aldığımız ərzaq və un səkir sizlərə göstəririk. Bura bizim marketin istiqlatıdır. Rəsmi haliya 4 nəfərin yardımı var. İnşallah videomuzun sonunda biləcəyik kimlər tərəfindən göndərilib. Biz indi təxminən 80 manatlıq rəsmi halanın ailəsinə yardım almışıq. Qoyduz onu bagaja. Bagaja, bagajın üstə. Gözlə qaqa, özləri də gəlir. Tələsmə. Ha. Murad, elə çəkilişlə yığ qaqam. 2 kiloqram yağ, əziz dostlar. 1 kiloqram şəkər tozu. 1 kiloqram qənd. 250 qram çay. 1 litr sulu yağ, adı Nurlan demiş. 1 kiloqram makaron. 1 kiloqram vərməşir. Və 3 ədəd çörək. 3 ədəd çörək. Unla bir yerdə nə qədər elədi? Hə, bir də çolpamızın budur. Qoy bura. Murad, nə qədər elədi cəmisi atam? Unla bir yerdə. Bəli, 80 manat. İndi mən sizə, dəyərli dostlar, şok qiymətlər göstərəcəm. Bunu bir dənə götür. Baxın, görün, belə qiymətlər harada var? Hansı marketdə var? Xahiş edirəm, diqqətlə baxın. Baxın, 250 qramlı çempion çayı, 5 manat 80 qəpik. Qara beta 250, 5 əştad. Berqa çayı 5.60. Baxın, yarım kiloqramlı çempion çayı 11 manat. Berqa 9 manat. Yağlarımıza baxın. Görün burada hansı qiymətlərlə, yox narahat olmuş, çəkilmirsiniz. Hansı qiymətlərlə məhsullar satılır? Burada, bura bir həftədir, fəaliyyətdədir. 8 nəfər burada başı yarılıb. Basa-bas düşüb. Bəli, Murad burada həqiqətən qan eləyir qiymətləri ilə. Hər şeyində, tüm məhsullarında qiyməti üstündədir. Baxın, 5 kiloqramlıq Krastinika yağı 23.50. Şok qiymətləri anca və anca Murad marketdən ala bilərsiniz. Reklam pulumu alacaq, hə Murad? Elə bilmək ki, elə belə yerə reklam eləm. Sonra nəyə çəkək, nəyə göstərək? Kimlə? Yox, yox, araqları olmaz, göstərmək qətiyyən. Hə. Yox, qorxmayın, sizi çəkmirik. Baxın, əziz dostlar, həqiqətən. Heyf ki, tamaşaçılarımız buradan ala bilmir. Mobili də arada bir cipsi. Haradan taftı, nə tər taftı bilmirəm. Bir zaman batı mobili cipsi yeyir. Hə. Kameramızda işləyir. İndi rəsmi xalanın gəlişini gözləyirik. Bu, rəsmi xaliyə bir sürprizdir. Sulu yağlar, baxın əziz dostlar, sulu yağların qiymətini özünüz baxın. 4.90-a, 4.70-ə, 5.80-ə, 7.20-ə, 7.50-ə, tamatlarımız 3.30-a, 3 manata, 1.90-a, 1.80-ə, 1.70-ə, qaraqlar 4.20-ə. Rəsmi hala artıq özü meydana gəldi, əziz dostlar. Gəlin, rəsmi halamızı alqışlayaq. Salam, axşamı xeyir. Rəsmi ana, sizi yeni marketimizlə tanış edirik. Xoş gəldiniz. Həmişə sizin kimi müştərilərimiz yeni marketimizə gəlib alış-veriş etsin. Nəzərinizə çatdırım ki, marketimizin açılışı üçün sizə 80 manatlıq ərzaq məhsulları pay edirik. Yəni, 50 kiloqram un və digər ərzaq məhsulları. Pulunu isə market sahibi yox, Rusiyada yaşayan qardaşlarımız yollayıbdır. 1000 rublunu Mirəli Mirməhəmməd balamızın atası, yerdə qalanı isə bu videonun sonunda deyəcəm, çünki kitabdadır, yadımda deyil. Təxminən 80 manat ola bilər, biraz artıq, biraz əski ola bilər. Nə isə, biz 80 manatlıq sizə un, ərzaq,
Digər məhsullar almışıq. İnşallah gedib dua eləyərsən. Rəsmi xala, dualarını əsirgəmə. Sən Allahın adı. Allah canını sağ eləsin. Hamısını Allah uzasın başından versin. Bunu da işlədən Allah canını sağ eləsin. Allah həməşə üçün dolu eləsin. Bu yardım yollayan oğlanın da başına dolanım. Allah qədəsin alım nə. Təşəkkür edirəm. Allah canını da sağ eləsin. Mən bu yaşayan qardaşımı da Allah heç kəsin üstünə nəsib eləməsin. Təşəkkür edirəm. Murad, sən də elə bir kənd sakinisən. Bibi, siz də şahid olun. Çəkmirəm, narahat olmayın. Sadəcə olaraq görün, Rəsmə xalanın bu kəndə gəlməyi kimə ziyan verir? Bax, ən azından, 4 gündür də maske taşımsan. Ən azından 80 manatla səndən Rəsmə xalaya görə alış-veriş etdir. Bax, bu yazıq arvad, bu 8 yetimə baxır. Bunun kimə bir, Rəsmə xala kimə bir ziyanlığın dəyir? Yox, nə ziyanlığın? Kimisə bir səfərinə, kimisə şüşəsinə bir daş atırsınız? Yox. Abi yazık adamdı ona, gəlif deyir. Deyir, konuşuyam. Desin ki, deyil, anası bir cələfən desin, yartası desin ki, ya yoksa konuşlarım desin ki, valla elə, ya bir köyüma baş atır, ya bak uşaqları öyrə boğuyasız giydirəm, ya uşaqları. Yox, mən ziyanlıq eləyəmiş adam deyiləm. Rəsmə xala bizim kəndə köçəndən 4-cü ilə keçirdi, 2019-da gətmişik sizi bu kəndə. 19-da, hə. Ruslan, 19-19. Bax, yalan olmasın, bəlkə də Rəsmə xalaya dəyərli izləyicilərimiz yaxşı bilir. Bax, bayaq bir sizə dedim də, bir gündə, yadına gəldi Rəsmə xala, bir gündə 5 dənə 4 kilogram, 20 kilo yağı bir gündə almışıq. 250 kilogram yağı bir gün, unu bir gündə almışıq. Bax, ən azından, bax, bu ailənin bu kəndə, bu sovetliyə gəlməsi, yalan olmasın, 10 min manat, bax, 4 il ərzində. 10 min manat ərzaq alınıb bu aliyyə, ət alınıb, un alınıb, çörək alınıb, taksidən xidmət istifadə edib. Bax, bu 10 min manat kəndə sovetliyə gəlib. İndi bəzi adamlar deyir ki, nahaq kəndə gətimsən. Nəysə, Rəsmə xala, ona görə göstərirəm ki, Rəsmə xalanı ilə bir turist gözündə görəyək. Bax, dövlətlər, Türkiyə kimi dövlət turizmin inkişafı üçün milyardlar xərcləyir ki, ora turistlər gələ, pul xərcləyə. Gəlin elə bir Rəsmə xalanı bir turist gözündə görəyin. Bax, elə bir kəndimizə turist gəlibdir. Bax, pulu kəndimizə xərcləyir. Belə şeylərdə gəlin, əziz dostlar, diqqətli olun. Bir turistin bir ölkəyə gəlməsi üçün dövlət nə qədər pul xərcləyir. Amma biz Allahın qurbanı olun. Bu Allahın bir sərvətidir. Allah bizim kəndə bunu yetirdi. Marketçilər, diqqətli olun. Rəsmə xalanı möhkəm saxlayın. Bax, bu arvad... Vallahi deyirəm, bibi, çörəkli adamdır, Allah hamd olsun. Yeganə adamdır ki, Quran hamd olsun. Proyektimizə 5 il ərzində az qala 3000, 4000 insana yardım eləmiş. Bax, yardım eləyənlər də tanıyır. Sual versən yardım edənlərin hamısına, deyər kimlər yardım olub. Amma bu qadının, bu insanın çörəyini, bu insanın yardımı hələ də kəsilməyir. İndi ona görə Murad. Diqqətli ol, Rəsmə xalanı diqqətli sal, amma nisiyə məsələsi öz üçüncədə. Ha, vah, mənə birdən arxeyin olub. Nisiyə, misiyə, elə olsun ki, sonra mənə şikayətlənməyəsiniz. Hə, bazarımızı götürün Rəsmə xala. Laləm. Hayə, bu Laləmə baxıyı. Necəsən Laləm? Yaxşı. İlyasım, sən necəsən? Xoşyam, sağ ol. Qazınız gəlirmi? Hə, gəl. Ay, maşallah. Hə, davay Rəsmə xala, gəlin. Cəfər gəlmədi. Cəfərin əli yamaq istəyir. Gəl lə bir saniyə. 80 manatı bir saniyə qaydıram verəm. Taksi nömrəni ver. Oy. Gözlə. Hə, gəlin Rəsmiyə bibi. Rəsmiyə bibi. Gəlin, deyə bax bu taksiyə gəlin. Gəlin bura. Sürücü qardaş, pulunu al, utanma. Pulu almaqdan utanma. Hə. Bax, bu da Rəsmə xalanın 50 kilogram unu. Əyləşin maşına, Rəsmə xala. Aralıdan götürüm ki, 50 kilogramlı olduğu bilinsin. Baxın, unla bir yerdə ümumilikdə 82 manat Rəsmə xalaya pul xərclədik. Yəni, 2 manat da yol pulu olmaqla. Rəsmə xala, dua eləyəsəm inşallah. Allah sənin də canını sağ eləsin. Allah bunu da yollayan da canını sağ eləsin. Yollayanların daha doğrusu. Hamısının. Yollayanın da, yollamayanın da, hamısını Allah canı sağ olun, uzasın başlarına atın. Təşəkkür edirəm, sağ ol Rəsmə xala. Sağ ol. Annen, gəlir. 2 martın yaxından 400 dan. Xırda verin, sana xırdalanın buraya. 10,
20, 30, 40, 50, 60, 70, 80. 80 2 manat. Allah pazar versin. Sağ ol. Sağ ol. Ne yapı baksın? Ne söyleyin size alın. Düzünü deyin. Ne istedin? Seçman olarsın. Geç de. Son kararın. Sok yok. Ne? Sok. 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 Anladın mı? Evet buna. Çöpü sok sen. Ha. Ruslan sen ne istedin? Ama hiç ne istedin. Düzünü deyin. O hiç ne istedin. Seçman olarsın. Hiç ne istedin. Olur, 70'e ne istiyorsun biri? Koka vereyim. Ya da bir tane de gafli, bir tane de gafli. Valla bir tane bundan mı olur? Bir tane. Bir tane de bundan. Sağ ol. Ha Murat, atam, buyur. Allah fazla versin. Yok. Dostlar, əziz qardaşlar, inşallah rəsmi haliyə göndərilən yardımları hesablayıb və 82 manat çıxacaq. Hamınızı 21.00-da canlı yayımızda gözləyirik səbirsizliklə. Səbirsizlik ha 21.00-da açılacaq canlımızda gözləyirik sizləri. Rəsmiyə anne. Bəli. Rəsmiyə xaliya 1000 rubl Moskvadan masallı balası yollamışdır. 1000 rubl Mirəli Mirməhəmməd balamızın adından. 500 rubl Aysu Elxan balanın adından. 700 rubl Sapojni qardaşımız. Və dünən axşam yenidən yenə Mirəli Mirməhəmməd balamızın adından. Yəni cəm şəkildə 2000, 3000, 1, 2, 3000, 4200 rubl. Əziz dostlar, 4200 rubl. 4200 rubl. Bir saniyə. 4200. Vuraq 25'e. 105 manat, əziz dostlar. 105 manat. Oradan çıxaq 80 manat. 82 manat. Çıxaq. Hələ 23 manat rəsmi halan yanında deyməyin, əzizlərdir. 23 manat hələ ehtiyac saxlamış. Hə, 23 manat. Hə, Samaya xaliyə də nəzər yetirək. Dərhalda bayaqlarım gördünüz. İkinci çəkilişimizdə Samaya xaliyə yardım verdik. 100 manat. O 100 manatın 20 manatını qeyd etdim. Bakıdan Natiq qardaşımız yollamışdı. 1000 rublun Gədəbəy Xarxar kəndindən qardaşımız. 1000 rublun Tovuz sakini Nəsimi qardaş. 100 verdik, əziz dostlar. Samaya xalanın 30 manat bizə borcu oldu. Hə, məndən bu qədər. İnşallah 21.00-da canlı yayımızda hər birinizi gözləyirəm. Gəlin, dəstək olağın. Səbuhu qardaşın borcunu yendirəyin ki, əfayət bacında evini ala bilək. Allah hamınızdan razı qalsın inşallah.